İnsana rəğbətiyle, həyata baxışıyla, el obaya diqqəti, səxavət yağışıyla, seçiriblər hər zaman onlar davranışıyla, şanlı bir yol keçiblər Şiştəfə oğlanları. Onlar ürək veriblər, kim ürək istəyibsə. Onlar çörək veriblər, kim çörək istəyibsə. İmkan çərçivəsində kim kömək istəyibsə, hər vaxt qucaq açıblar Şiştəfə oğlanları. Möhkəm sütunları ilə, düzgün təməlləri ilə, geniş ürəkləri ilə və açıq əlləri ilə, layiqli işləri ilə, yaxşı əməlləri ilə ürəklərə köçüblər Şiştəfə oğlanları. Furqani, tuş gəlməsin qoy işləri zillətə, daima işıq olub bu oğullar zülmətə. Allah onlara verib, onlar da bu millətə ruzi yolu açıblar Şiştəfə oğlanları. Layiqli işləri ilə, yaxşı əməlləri ilə ürəklərə köçüblər Şiştəfə oğlanları.